Türkiyənin bir neçə vilayətində meşə yanğınları baş verib. Bu barədə Haber Global məlumat yayıb. Bildirilib ki, Mersinin Gülnar rayonunda meşə sahəsində yanğın başlayıb. Hatayın Belen rayonunda da meşə yanğını olub. Kahramanmaraşda fevralın 6-sında zəlzələrin baş verdiyi Osmaniyenin Düzici rayonunda da meşə yanır. Məlumata görə Çanaqqalanın Qızılkeçili kəndi yaxınlığında iki ərazidə meşə yanğını baş verib. Yanğınlara havadan və qurudan müdaxilə edilir.